anonsunu vermişdik. Xüsusilə də yay aylarında baş tutan yanğınlarla bağlı. Bunun Fövqəladə Hallar Nazirinin nümayəndəsindən dünən bir başqa tərəfinə danışmışdıq. Burada insanların nə dərəcədə rolu var və maarifləndirmə işləri necə görülməlidir. Təbii ki, bu da mövzunun bir istiqamətidir. Bir digər istiqamət isə bu hadisələr nəticəsində təbiətə vurulan ziyandır və qarşısını alınması üçün görülən tədbirlərdir. Maraqlıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bioloji müxtəlifliyin qorunması xidmətinin rəisi Firudin Əliyev hazırda studiyamızın qonağıdır. Hoş gəlmisiniz. Studiyamıza dəvətinizə görə. Firudin bəy, ümumiyyətlə təbiətimizə bu cür yanğınların vurduğu zərər hesablanırmı? Hesablanırsa son illər ərzində illər ötdükcə artım var dəyən zərərdə yoxsa bir azalma var? Çox vacib və aktual həqiqətən məsələyə toxunmuşuz. Bugünkü gün ümumiyyətlə dünyanın istənilən ölkəsi meşə yağınları bu kimi tipli yağınlardan sığortalanmayıbdır. Sadəcə bunların həcmi və qarşısının alınması ilə bağlı görülən tədbirlər belə deyək, yaxşı təşkil olunduğunda bu meşə yanğınları nisbətən qarşısını almaq mümkündür. Təbii ki, Azərbaycanda da bu kimi tədbirlər həyata keçirilir. Həm maarifləndirmə sahəsində, həm belə deyək, görülmüş tədbirlər nəticəsində və Azərbaycanda son mən qeyd eləyərdim sizə 5 ilin tendensiyasını əgər biz nəzərə alsaq, bəli, bu istiqamətlər azalan istiqamətlərdə gedir. Bu da aparılan bu maarifləndirmə, həmçinin digər tədbirlər nəticəsində azalma nəzərə çarpır, amma kifayət qədər də bugünkü gün həm təhlükə, həm də ki belə deyək, yanğın ocaqlarının yaranması üçün belə deyək, aktual yerlər var hal-hazırda da. Maarifləndirmə tərəflərinə gəlin danışaq. Burada necə bir mexanizm seçilməlidir, o işlənib hazırlanmalıdır ki, bu yanğınların sayı azalsın? Düzdür. Biz dünən Fövqəladə Hallar Nazirliyinin nümayəndəsinə danışanda dedi ki, məsələn, ötən il baş verən yanğınlar və bir onun öncəki il baş verən yanğınları müqayisə edəndə görürük ki, ilbəli azalma var. Amma məqsədimiz odur ki, bu sıfır ənisin ümumiyyətlə olmasın. Ümumiyyətlə qeyd eləmək istəyirəm ki, bu maarifləndirmə və yaxud da ki, qabaqlayıcı tədbirləri biz nəzərdə tutanda burada əsas yerli icmalarla, yəni yerli sakinlərlə, birinci dərəcəli onlarla bu təbliğat işi aparılmalıdır. Çünki yanğın baş verən zaman Fövqəladə Hallar Nazirliyi, həmçinin Ekologiya Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarından əvvəl yerli icmalar, kənd sakinləri, rayon sakinləri bunu söndürülməsində birinci onlar iştirak edirlər. Onları bu barədə maarifləndirici, belə deyək, həmin yanğın baş verərkən hansı funksiyalar ilkin olaraq yerinə yetirilməlidir? Bu kimi məsələlər aşılanılır. Sonra isə, məsəl üçün, biz belə bir tədbir dünən Hirkan Milli Parkında keçirtmişik. Yanğın imitasiya təşkil olundu. Fövqəladə Hallar Nazirliyi ilə bir yerdə yerli bizim əməkdaşlar, həmçinin yerli kənd icmasının nümayəndələri də orada iştirak edirlər. Bu kimi tədbirləri keçirtməklə biz belə deyim, həmin yanğınlar baş verəndə onun qarşısını daha tez almağa imkan yaradır və burada hər bir vətəndaşın, hər bir əməkdaşın üzərinə düşən vəzifə nədən ibarətdir, onu təcrübədən keçirmiş oluruq. Bu maarifləndirmə tədbirlərinin əgər bu qədər effektiv varsa, gəlin bu tədbirlərin regionlar üzrə necə keçirildiyini də bir danışaq sizlə. Layihələr sadəcə Abşeron yarımadası və xüsusən də Bakını əhatə edir, yoxsa regionlara ən uzaq məsafələrə qədər gedib çıxırsınız? Xeyr, ümumiyyətlə qeyd eləmək istəyirəm ki, Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən Azərbaycan Respublikasının bütün ərazilərində bu kimi tədbirlər keçirilir. Xüsusilə də mən qeyd eləmək istəyirəm, milli parklarda, qoruqlarda, meşə ərazilərində bu kimi tədbirlər mütəmadi keçirilir. Yerindən, relyefindən asılı olmayaraq, çünki bildiyimiz kimi yanğın istər meşəli ərazidə, istər düzəngi ərazidə baş verə bilər. Və bu tam real yanğın şəraiti formatında keçirilir ki, təbii yanğın baş verən zaman orada belə ajataj yaranmasın və yanğının söndürülməsi daha effektiv həyata keçirilsin. Ümumi bütün Respublika ərazisində nəzərdə tutulub və ümumiyyətlə qeyd eləmək istəyirəm ki, Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən yaz ayında artıq bir qrafik formalaşdırılır ki, bu kimi tədbirlər, nələr nəzərdə tutulub, manqalar yaradılır, xüsusi qruplar yaradılır ki, yanğın söndürmə ilə bağlı və ərazilərə nəzarət təşkil olunur və bu kimi tədbirlərdə artıq dediyim kimi yaz ayından planlaşdırılır ki, hansı tarixdə, hansı milli parkda, qoruqda və yaxud hansı ərazi, meşəli ərazidə tədbirlər keçiriləcəkdir.
müvafiq qurumlarla koordinasiyalı şəkildə işləyə bilirsinizmi bu məsələdə? Elə Fövqəladalar Nazirliyinin özünü götürək başda olmaqla. Bəli, belə deyə, hal-hazırda elə bizim keçirdiyimiz bütün tədbirlərdə, ümumiyyətlə yanğının söndürmə prosesində də Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından biz yaxından iştirak edirik, fürsətdən istifadə edib onlara da təşəkkürümüzü bildirmək istəyirik ki, bizim əməkdaşlarla bir yerdə bu yanğınların söndürülməsində yaxından iştirak edirlər. Həmçinin təlimlərə texnikaların cəlb olunması, real dediyim kimi yanğın şəraitinin söndürülməsində çox yaxından və aktual iştirak edirlər və ümumiyyətlə artıq bizim Ekologiya Nazirliyinin əməkdaşlarına da yanğınla necə rəftar eləmək lazımdır. Bu kimi müəyyən texniki məsələlər də izah edirlər. Firudin bəy, gəlin indi bu yanğınların səbəblərindən biraz danışaq. Təbii amillər Azərbaycanda daha çox üstünlük təşkil edir, yoxsa insan faktoru burada daha çox rol oynayır. Belə bir araşdırmalarınız olur mu? Ümumiyyətlə, bəli, belə araşdırmalar olur və çox təəssüf ki, bu yanğınların deməli, təbii yolla baş verməsi çox cüzi bir faiz təşkil edir. Əksəriyyəti insan müdaxiləsi, antropogen təsirləri, ehtiyatsızlıq uzbatından baş verən yanğınlardır və bu da küləklə müşahidə olunduğu şəraitdə demək olar ki, geniş vüsat alır. Yəni, çox yanğınların baş vermə səbəbi siqaret və biçindən sonra tarlaların belə deyə, parazitlərdən təmizlənməsi üçün yandırılması və onların kontroldan, idarədən çıxması nəticəsindən yanğınların meşəyə düşməsi, gəzinti xatirinə meşəli ərazidə oranı tərk edərkən ocaqların söndürülməməsi, bundan əmin olmaq lazımdır ki, tam formada söndürülüb. Demək olar ki, bugünkü gün əksər baş verən yanğınlar ehtiyatsızlıq ucbatından baş verir, çox təəssüf ki. Firudin bəy, təbiətə vurulan ziyanın cəzası nədir? Ümumiyyətlə, belə qeyd eləmək istəyirəm ki, belə yanğınlar, əgər günahkar sübuta yetirilərsə və məlum olarsa ki, hadisəni törədən şəxs kimdir, bu cinayət məsuliyyəti xarakteri daşıyır. Çünki həmin yanğın baş verən ərazi nəzərə alsaq ki, hektarlarla ərazini əhatə eləyir, lokal ərazi söndürmək mümkün olur, amma hektarlarla ərazini əhatə elədikdə cinayət tərkibi yaradır təbiətə dəymiş ziyan və bu qanunla müvafiq qaydada cəzalandırılır. Bəs həmin insanı tapmaq rahat olur, çünki bu işlərdə siz iştirak etmişsiniz, ona görə soruşuram. Ümumiyyətlə, qeyd eləmək istəyirəm ki, çox təəssüf ki, yol kənarı ərazilərin əkin sahələrindən yanıb meşəli əraziyə keçməsi onu müəyyənləşdirmək biraz qəlizdir. Amma hansısa əkin sahəsinin düşünülmüş formada biçindən sonra yandırılması təbii ki, o müəyyən olunur və yenə qeyd elədiyim kimi qanun qarşısında həmin adam cavab verir. O da dəymiş ziyan hesablandıqdan sonra artıq həmin vətəndaşa tətbiq olunacaq cərimə mi, qanuna müvafiq olunmuş cəza mı tətbiq olunur. Bəs onları necə yaxşı yola dəvət edirsiniz? Niyə verirəm bu sualı? O biçindən sonra otların yandırılması parazitlərə görə elə qeyd etdi səhv etməmsə. Bunun bir alternativi də var. Yandırmamış da bunu hansı formada məhv etmək mümkündür. Sonra siqaret adı çəkdi. Siqareti çəkib atırlar küçəyə və külək ona aparır hansısa bir əraziyə və yanğın baş verir. Müxtəlif səbəblər gətirmək olar. Bəs bax, bu insanları düzgün yola dəvət etmək üçün, bax, bu istiqamətdə marifləndirmədən danışsaq nəyi deməliyik? Ümumiyyətlə, çox gözəl məqama toxunduz. Bunu həm mən istəyərdim marifləndirmə tərəfini danışım, həm də görülən tədbirlər barəsində danışım. Marifləndirmə tədbirləri mütəmadi olaraq istər Ekologiya Nazirliyi tərəfindən, istər Fövqəladə Hallar Nazirliyi tərəfindən rayonlarda kənd icmalarından mütəmadi marifləndirici görüşlər təşkil olunur. Və bunun alternativ qaydaları da izah olunur. Təbii ki, orada tək parazitlər yox, o həmin ərazilərin alaqla təzdən alaqlanması, bu kimi problemlər yaranmasın deyən o daha asan düşünülür ki, daha asan variantdır yandırılması. Və bununla bağlı marifləndirici tədbirlər keçirilir, danışıqlar aparılır. Ondan əlavə həmin əkin sahələrini ümumiyyətlə milli parklardan, qoruqlardan uzaq saxlamaq üçün, meşəli ərazilərdən uzaq saxlamaq üçün mineral zolaqlar deyilən bir ərazilər belə deyə, yaradılır, şumlanılır ki, həmin ərazidən yanğın baş verən zaman əkin sahələrindən və yaxud düzəngə sahələrindən yanğının birbaşa meşə keçməsinin qarşısını alır həmin mineral zolaqlar. Düzdür, bu güclü küləklər nəticəsində müşahidə olunan yanğınlarda daha az effektiv olur. Sadəcə ilkin yanğının qarşısını almaq üçün
əraziyə, geniş ərazilərə yayılmaması üçün mineral zolaqların çəkilməsi və həmin ərazilərdə süni göllərin yaradılması, su tutarların yaradılması ki, yanğın baş verən zaman əməkdaşlar həmin sulardan istifadə edib həmin ərazini lokal formada tez söndürə bilsinlər. Firudin bəy, çox sağ olun. Təşəkkür edirik sizə. Vaxtınızı ayırdınız bizim üçün və elə bizim efir vasitəsilə də insanları maarifləndirdiniz, elə bizi də. İşlərinizə sizə uğurlar arzulayırıq. Təşəkkür edirəm, çox sağ olun. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəisi Firudin Əliyev studiyamızın qonağı idi. Yay aylarında baş verən yanğınlar və bunun nəticəsində təbiətə dəyən ziyan istiqamətində müzakirə apardıq.